Salam əleyküm. Mən Quliyev Yaşar, Şıxsıram oğlu, Sabırabad rayon sakini, Ağayev ünvanında yaşayıram. Mənim şikayətim budur ki, mənim atamın 65 yaşı var, pensiya hüququ qazana bilmədi. 20 il Sovetlər dönəmindən istajı ola-ola mənim atama pensiya hüququ verilmədi, sosial müavinət verilmədi. Ürəyindən əməliyyat olub, cənab prezident təmənnasız Topçubaşov adına xəstəxanada əməliyyat elətdirib. İl yarımdır, əlilliyi ala bilmirik, 3 dəhə elektron müraciət etmişik. Dərdimizi kimə deyə bilmirik. Oğlum 3 yaş yarım olarkən bədbəx hadisə nəticəsində sol gözünə bıçaq dəydi. Gözündən 2 dəhə əməliyyat oldu. Həkimləri mən Səhiyyə Nazirliyinə şikayət etdiyimə görə 2% əvəzinə 5% yazdılar ki, qanun istəyirdinsə, bu da qanun. 3 ildən artıqdır, mən o uşağı müavinət ala bilmirəm, artıq əsəbləri psixi pozulub, gözləri oynayır. Məşhur psixoloq Yusuf Zeynalov müalicə edir, hər gün 2 tabletka Sonafax dərmanı atır. Mən cənab prezidentdən də xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, xəstə uşaqlara həmişə arxa durmuşsunuz, mənim də uşağımı arxa durasınız, o müavinəti almaqda kömək edəsiniz. Allah sizin canınızı sağ eləsin.